Salam, abituriyentlər MİQ sertifikasiya hazırlığı üçün onlayn dərslərimizə qoşula bilərsiniz. Dərslərimiz üçün ətraflı məlumat əldə etmək istəyirsinizsə, deyimdən yazın. Bugün sizlərə yaşıl quş mamırı misalında mamırların çoxalma prosesini izah edəcəyim. Burada yaşıl quş mamırı iki evli bitkidir. İki evli bitki, yəni erkək fərdlə dişi fərd ayrı-ayrı bitkilər üzərində yerləşir. Erkək cinsi orqan anteridir, dişi cinsi orqan isə arxegonia adlanır. Dişi də yumurta hüceyrə, erkəkdə isə spermatozoid əmələ gəlir. Mayalanma prosesi üçün mütləq suyun olması, suyun iştirakı vacibdir. Deməli, erkəkdə əmələ gələn spermatozoidlər suyun iştirakı ilə dişi yaşıl quş mamırı üzərinə düşür və burada mayalanma prosesi gedir. Erkək bitkinin xromosom dəsti haploid və cinsi hüceyrələrin xromosom dəsti də haploiddir. Ona görə burada gedən proses mitoz prosesi olacaq, azalma yoxdur. Spermatozoid və yumurta hüceyrənin birləşməsindən zigot əmələ gəlir. Zigotdan isə ayaqlı qutucuq inkişaf edir. Ayaqlı qutucuq yaşıl quş mamırı üzərində, dişi yaşıl quş mamırı üzərində inkişaf edir. Ona görə də məsələn çoxlu yaşıl quş mamırlarının şəkilləri verilir. Məsələn 3 şəkildə ayaqlı qutucuq verilir. 2 şəkildə isə sadəcə bu şəkildə verilir. Onda bizdən dişi quş mamırlarının sayını soruşsalar, biz sadəcə ayaqlı qutucuqların sayını tapıb oradan dişi mamırların da sayını tapa bilərik. Bu yaşıl quş mamırına aiddir. Çünki yaşıl quş mamırı budaqlanan deyil. Lakin sfagnom mamırında versə, sfagnom mamırında artıq biz qutucuq sayı ilə dişi bitki sayını hesablaya bilmərik. Sfagnom mamırı şaxələnən mamırdır. Yaşıl quş mamırı kimi şaxələnməyən mamır deyil. Sonra yaşıl quş mamırında deməli ayaqlı qutucuq zigotdan inkişaf edir. Zigot diploid xromosom dəstinə malikdir. Zigotdan inkişaf edən ayaqlı qutucuq özü də diploid xromosom dəstinə malik olacaq. Qutucuğun içərisində sporlar əmələ gəlir. Sporlar haploid xromosom dəstinə malikdir və qutucuğun içərisində sporların əmələ gəlməsi zamanı meyoz prosesi gedir. Və buradan belə nəticəyə çıxırıq ki, dişi bitki üzərində meyoz prosesi gedir, lakin erkək bitki üzərində meyoz prosesi getmir. Erkəkdə yalnız mitoz prosesi gedəcək. Spor əmələ gəlir. Sporlar ətrafa yayılır, sporlar cücərir və protonema inkişaf edir. Protonema bizə xatırladır yosunları. Bu da onlarla, mamırlarla yosunların qohumluq əlaqəsini sübut edir. Və deməli, burada biz nəyi bilməliyik? Cinsi nəsil və qeyri-cinsi nəsil. Cinsi nəsil, yəni bitkinin üzərində yumurta hüceyrə, spermatozoid, cinsi hüceyrələr harda əmələ gəlirsə, bu bitkinin cinsi nəsli adlanır. Spor harda əmələ gəlirsə, bu bitkinin qeyri-cinsi nəsli adlanır. Mamırlarda cinsi nəsli yetkin bitki, qeyri-cinsi nəsil isə ayaqlı qutucuqdur.